Patrulaz olaraq müxtəlif növ dələduzluq halları ilə bağlı xəbərlər vermişik. Bu dələduzlar hər dəfə yeni üsul tapır, yeni növ fırıldaqlıqlara əl atırlar. Sözsüz ki, əksər hallarda onlara aldananlarda da təqsir var. Növbəti dələduzluq üsulunda xarici ölkələrə məxsus mobil nömrədən xəstəxanada çəkilən bir şəkil WhatsApp vasitəsilə göndərilir və şəxsə yazılır ki, güya bu şəkil onu göndərənə məxsusdur. Ömrünün son anlarını yaşayır və bütün pullarını sizə göndərmək istəyir ki, ondan sonra həmin pulları xəstə insanlara müalicəsinə istifadə edəsiz. Təəssüf ki, hələ də belə mesajlara inananlar olur və onlar öz bank kartları məlumatlarını həmin şəxsə verirlər. Bundan sonra nə olduğunu da təsəvvür etməmiş olmazsınız. Ümumiyyətlə, nəinki tanımadığınız şəxslərə, hətta tanıdığınız şəxslərə belə öz bank hesabı məlumatınızı verməyin. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.